Mənfur qonşularımızın terroru nəticəsində Mingəçevirdə zərər görən evlərin bərpasına digər şəhər və rayonlarda olduğu kimi müharibə başa çatan kimi başlanılıb. Tikinti Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin mütəxəssislərinin nəzarət altında aparılıb. Artıq bir yaşayış evi yenidən tikilərək sahibinə verilib. 41 tikilidə isə təmir bərpa işləri görülüb. Keçən il elə bu vaxtlar idi. Gəldi raket düşdü gecə. Sonra xəbər çatdı ki, evin dağılıbdır. Gəldim səhər, baxdım ki, zavod dağılıb, kirşa dağılıb, millər tökülüb. Ondan sonra da gəldilər, axtardılar, yoxladılar, aradılar, yazdılar, pozdular, bərpa elədilər. Hazırda Mingəçevirdə daha iki yaşayış evində inşaat işləri yekunlaşmaq üzrədir. Raket düşəndə bu qonşu məhəlləsinə düşmüşdü, qonşunun evini dağıtdı, şükür ki, yəni sağ salamatçılıqdır. Mənim evimi də yüngül var, ziyan dəymişdi, sağ olsun devlətimiz. Qeyd edək ki, 44 günlük müharibə zamanı düşmən tərəfi atdığı artilleriya mərmiləri və raketlərlə 11 rayon və şəhərdə dağıntılar törətdi. 13 mindən artıq tikiliyə ziyan dəydi. Onlardan 12 mindən çoxu artıq Dövlət Şəhər Salma və Arxitektura Komitəsinin mütəxəssislərinin nəzarəti altında tikilib və ya təmir bərpa edilib. Elnur Tofiq, Elmin İsfəndiyarov, Rüya Qarabağlı, Xəbərlər.